Salam, hər vaxtınız xeyr. Gözəl PasTV izləyiciləri. Mən Maqsud Mahmudov, həmişə kimisin qarşınızdayım. Deməli, izləyicilər, bu gün ayın 4-ü aprel. Mən 2 gün olar, sizlər də görmüşsünüz. Azərbaycan telekanalizasiyalarında mənim bu Sərdar Cavalıya axır vaxta doğrudan da görürəm ki, nə olsun Qurban Məmmədov qardaşıdır. Cin ayrı, şeytan ayrı. Görürüm, doğrudan da həqiqəti bəzi bu cib müxalifəti var, pula satılan müxalifətlər, qeyrətini, namusunu satan bəzi müxalifətlər. Vuruşur əməlli başdı. Mən onunla İlqar Real Partiyasının böyüyü İlqar Mamedovun 2 gün olar debatını gördüm. Bəli, mən də vaxtı ikən, əzizləyicilər, onu da deyəcəm. Doğrudan da İlqar Mamedova, Real Partiyasının rəhbərinə böyük hörmətim var idi. Mən onu tanıyırdım, necə bir əsil müxalifətçi kimi, əsil, deyərdim, Əli Kərimli kimi, o da prezident deyən namizəd olanlardan biridir. Simpatiyam var idi və bir dəfə də danan döyləm, İlqar Mamedova görə, əzizləyirsə, mən şəxsən özüm gedmişəm mitingə. Nəsə həmin o şeyə baxandan sonra Sərdar Cavalının debatına İlqar Mamedovu 180 dərəcə dönməsini belə bilməzdim. Mən həmişə deymişəm, bir daha da təkrarlayım ki, əzizləyirsəm, qorx o adamdan ki, xalqın içindən çıxıb pula satılıb keçib iqtidara. Həmişə bunu demişəm ha. Qorxma adamdan ki, istəyir iqtidara qulluq eləsin, istəyir iqtidar meyilli olsun. Onlar ki, xalqa tərəf gəlir ha, onlardan xain olmaz. Elə biri, axsaqqalımız köhnə səhiyyə naziri Əli İnsanov. Nə olsun neçə illər yapın qurucularından biri və yaxud səhiyyə naziri, şəxsən Heydər Əliyevin həkimi haqsızlığı, beysapçılığı görəndən sonra tüpürdü, xalq necə onu deyə dəstək eləyir. Eləcə, Əli Kərimlinin partiyasından Gültəkin Hacıbəyli vaxt var idi, İlhamın seçki kampaniyasından çıxırdı, sözünü deyirdi mitinglərdə, cəmaatı çağırırdı İlham Əliyevə dəstəyə. Mən heç bir nə partiyanın üzvüyəm, nə olaram, nə olmalımdır. Balacası bir ticarətçi mən idim. Deyim ki, onların aslacağım var. Mən həmişə demişəm, mənim hesabıma bugünkü gün deputat olanlar, nazir olanlar var. Mən dəstək edirdim. Heç bir siyasətçi deyildim. Həmin bu Əliyev rejimini. Biz 360 dərəcə döndük və tüpürdük o rejimə. Hərə başını bir yana götürüb, qaçdı. Yaxşı, Realın böyüyü İlqar Mamedov minlərlə adam sizə görə çıxdı mitinglərə. Eləcə də Eynullah Fətullayev, Haqqına saytının rəhbəri. Mən deyərdim ki, bəlkə xalq olmasaydı, Eynullah sənə də çürgürdün. Sənlə mən bir-birimizi gözəl tanıyırıq da, çox işlər görmüşüm. Sənin başıva neçənci ildə dəmirlə vırdılar bir dəfə. 10 gün yanında gəzdim. 10-ca gün vurmuşlar başıva arxadan armaturla. Yanında gəzdim, sənin həyatı var, suiqəs hazırlayırdı. Niyə satıldın Eynullah? Niyə satıldın bu hakimiyyətə? Eləcə də İlqar Mamedov. Niyə satıldın? Çıxandan sonra səhv eləmirəmsə 217 min euro utdun Avropa Məhkəməsindən təzminat aldın dəqiq bilə. Bir yandan da bir İlham Əliyev sənə 3-4 milyon verdi, ona görə satlasan. Ona görə satlasan ki, Sərdar Cavaloğlu ilə şərəfsiz, bunu sənə deyirəm, beqeyrət, bunu sənə deyirəm. Çünki sənin azadlığın üçün şəxsən bir dəfə mitinlə gedmişəm mən. Çünki sənə mən doğrudan da balet eləyirdim. Sən indi deyirsən, uşaq pulu nəyə lazımdır? Uşaq pulu verilsin, ancaq ikinci uşaqdan sonra mı? Birinci uşaqdan sonra mı? Adam var ki, bir uşaq
dünyaya gətirib imkanı yoxdur. Deməli ona uşaq pulu vermək olmaz. Görəsən şərəfsiz adamsan. Çünki sən satılmışsan. Mən satılmağı da deyəcəm niyə satılmışsan. Bunu partiya rəhbəri Ələliyev də deyib, bunu hamı da bilir. Bu şərəfsiz hakimiyyətdə ancaq arvadla, qızla, anayla şantaj eləyərlər. Hamı bilir ki, açıq demək lazımdır. Sən içərdə olanda, sən ailəvin porno kasetini qabağa qoydular. Dedilər ki, dilvi qarnına qoy, yoxsa sən biabır eləyərik. Sən kəşirli dilvi qarnına qoyub, bu partiya liderliyindən çəkilib gedib, pul da vermişlər, sakit yaşardı, nəinki çıxıb indi protiv xalqa, sənə dəstək olan xalqa tərəf danışırsan. Onda Aqsaqqal Cəmil Həsənli neynəsin? Təmiz biabır elədilər, əqidəsindən dönməli idi. Və yaxud Məhəmməd Mirzəli neynəsin? Bacısını qoydular bütün həyat yoldaşıyla, o neynəsin? Dönməli idi mübarizədə. Və sonda özümə də deyərəm, bir həftə döyür, məndə evdə uşaqların anası, gedib Zelenski yazıb ki, mən vətən xainiyyəm, müxalifətçiyəm. Özü öz istədiyindən yazıb, yaxud ona hakimiyyət yazdırıbsa, mən deyib, tüfürüm onu. Nə bilim, hayət bir dənə uşaqların anası dilimi sakit qoymuşam. Tüpürüm onun mənliyinə, tüpürüm onun ləyaqətinə, tüpürüm onun şərəfinə. Nə olsun sənin də həyat yoldaşın pornosu var idi? Deyir, dişin ağrıyır, çıxart qutar. Qonşun pisli, köç qutar. Amma at da altında büdürəməyib ki, boşa qutar da. Sən bəs bu boyda sənə xalq dəstək olub, ey xalq. Sən xalqa tüpürdün, İlqar Məmmədov. Mən yenə deyirəm, mən sənə göstərəcəm, indi bilsən ki, mən faktdan, şəkillərlə danışmağa xoşlayıram. İlqar Məmmədov, mən sənə göstərəcəm, xalq sən türmədən çıxanda bax gör, necə səni qarşılayırdı. Hamı sənə ümid bəsləyirdi, bu sənin türmədə çıxan şəkilin. Yazıq vidində, yazıq vidində, deyəmmirsən də, yazıq vidində. İndi göstərəcəm, Jedi əsil iqtidar yönümlü sifət gülürsən, pirçoskon, açqın, hər bir şeyin. Kişi ol, həyatda bir dəfə yaşa, satqın olma. Eləcə də mən göstərəcəm, bəyək dedim, Eynullah Fətullayev haqqına az. Doğrudan da xalq stadionları, mitingləri sənə görə doldurub, qışqırırdı. Əli Kərimli, mən nə bilim, İsa, mən nə bilim, Cəmil Həsənli, hamşə sənə görə mitinglərə çıxırdılar. Bu sənin ağır cinayətlərdir, Raşotqanın dalında olan şəklin, Eynullah. Sən çıxandan sonra birinci Əli Kərimli, İsanı, Cəmil Həsənli vurdun. Satıldın, satıldın. Sən yaxdısan, çox savadlı jurnalistsən. Girməyə də bacarırsan. Satıldın. Hə, Eynullah. Sən çay içdiyin adamları tanıyırsan da, niyə bu Əli Kərimlinin mi, Cəmil Həsənlinin mi deyim, niyə İsa Qəmbərin mi, partiya liderlərində olan orada sənə görə mitinglərə çıxıb dubinka alanlarla çay içmirsən? Sən çayı Eynullah, üzr istəyirəm, sən çayı Anar Əlizadə ilə rövnəndin və bu da sən. Sən çayı, bax, sən çayı Eynulla, onlarla içərsən, adamda bir üz olar. Hərdən deyirlər, Maksud Mahmudov. Niyə danışırsan sən? Sən niyə danışırsan? Hakimiyyətin tərəfində olmuşsan. Bəli, Maksud Mahmudov hakimiyyətin tərəfində olub. Amma heç vaxt, heç vaxt tüfürdümsə, bir daha deyirəm, 100 minlərlə adam çıxırdı Eynullaya görə. Əsil müxalifətçi idi. İndi amma rövnəndin dayısı oldu, sokarda ən böyük bir vəzifələrdən birinə oturur, çay içir. Bu anarın şəkli, bu da Eynullanın. Hə, əziz rəislər, mənim gözəl xalqım, bir çörəyimizin duzu yoxdur. Bunlar nə şərəfsiz adammış, elə İlqar da, elə həmin Eynulladır. Mən Eynulların haqqında sonram danışacağım. Amma İlqar Məmmədov, bəlkə də sənə indi o qədər pul veriblər ki, sənin balovun bir uşağı da olsa, iki uşağı da olsa,
sizlere pul lazımdır. Ama mənim xalqımın balasına pul lazımdır. Başa düşdüm. Mən bunu demək istəyirəm sənə. Deyir, tıspağa qınından çıxdı, qınını bəyənmədi. Sənə görə döylən cəmatın nəvələri, balaları o uşaq pulunu istəyir. İlqar Məmədov. Az yaşa, kişi kimi yaşa. Mənim şey misal çəkirəm. 300 il pox yiyib qarğa kimi yaşamaqdansa 25 il əti qartal kimi yaşa. Və əziz rəislər, mən bir tarixi filmdən də, çünki motto da, mən gəldim ki, Heydər Əliyevin vaxtında belə şey yox idi. Arvabla, qızla, anıyla, bacıyla gizlincə porno çəkib həmin adamı vurmaq üçün. Ancaq İlham Əliyevin hakimiyyətində gəldi, ortaya çıxdı. Ancaq İlham Əliyevin hakimiyyətində oldu ki, arvad ərinin haqqında prezidentə şikayət yazsın. Bu nədir belə? Bu nə olan şeydir belə? Mən indi, əzizləyizlər, davradan da tarixi bir qoymaq istəyirəm, siz də baxın. Yürü arvadlara görsənirsən. Səni kişi bilirdim. Kişilərin evini arvaddan çıxmazlar. O bir iğrəncidir. İnamsızdır. Gözəl sözdür. Kişilərin heyfini arvadlardan çıxmazlar. Bir də qoyum. Mən beləyəm, beləyəm, mən beləyəm. Mən niyə görə son vaxtlar çox kəskin danışıram? Özüm istəyirəm ki, bu rejim gəlib mənə vurub öldürsün. Nə bilirəm, samsın danışacam, bilirsiniz niyə, əzizləyicilər? Mən bilirəm ki, ancaq bu yolda biri öləndən sonra bu hakimiyyət devirəcək. Mən istəyərdim elə, mənim xalqımın balaları, hansı ki uşaq pulu istəyənlər, pensiyalarını artıq istəyənlər, bütün sosial problem olanlar dünyanın hər yerində görkür. Bir adam, iki adam öləndən sonra o hakimiyyət oynayır. Mən istəyərdim doğrudan da mən özümü, valla səmimi sözüdür, qurban verim. Biləm, elə də olacaq. Ona görə oturmuşam mən Ukraynada, gəlib vursunlar məni. Mən bu hakimiyyətdən sona kimi vuruşacam. Eləcə də sonda İlqar Məmədov, nə olsun, ailəvin pornosunu hədələyirdilər. Cəmil Həsənli səndən bəlkə bir 20 yaş böyüdür. Görünüzə mərdanı dözdü, yenə vuruşur. Məhəmməd Mincəli səndən bəlkə bir 25 yaş aşağıdır yaşda. Önəcə mərdana vuruşur. Məndəki dəvəsi ölmüş ərəbəmdə, gedirəm bunların axıra kimi. Və sonda əzləyicilər, mən həmişə deyirdim, ağatlı oğlan. Bəziləri yazırdı, bəsdi İlhama dedin, ağatlı oğlan. Mən bu günləri çox bir qəribə şeyə rast gəldim, çəkmişəm. Valla gülməyin mənə, amma mənə sözümün böyük həqiqətləri var. İstəyirəm bir ona da baxasınız. Əzləyicilər. Salam hər vaxtınız xeyr, mənim gözəl xalqım. Görün kimi tapmışam. Valla, görün kimi ağatı. Ağat gəlib bizim yanımıza bu insava inşallah biz arzularımıza satacaq. Ay ağat, sənin sahibin sənə iyə durmadı. Amma əsil sənin iyə gəlib çıxacaq. Əsil iyə gəlib çıxacaqsan. Bunu mən sənə ağaq söz verirəm. Sənin əsil iyə gələr. Göründü, ayağa, sən belə dilxor diyanmışsansa, 10 milyonluq Azərbaycan xalqı necə dilxordur. Dilxor olma, sahibin gələcək. Çox tezliklə gələcək. Çox, çox. Hərdən, əzləyicilər, mənə baxıb deyirsiniz ki, Maqsud Mahmudov, vaxtı ikən, belə o komet yazanlar var ya bu, dalbariklər, mən belə deyirəm, İlhamla irəli deyirdim, indi nə oldu? Mənə elə komet yazanlar, siz belə kristalsınız, elə komet yazanlara,
Kaş məndə olan ürəyin, məndə olan xalqa sevgili, məndə olan vətənə torpağa sevginin 1% həmin o komment yazanlar var ediyorsunuz. Vaxtı ikən deyirdin ilhamla irəli, indi nə oldu? Vaxtı ikən mən tək deyirdim ilhamla irəli, tək. İndi amma 3000 şəhidi ikinci erməni faşizm Qarabağ döyüşlərindən sonra 3000 şəhidi 10 minlə yaxın qazisi olan bugünkü gün tərtər hadisələrində 1700-ə yaxın işgəncələrə dözmüş Gəncə hadisələrində günahsız nə qədər oğlanlar tutulub, valideynləri yaxşılarından uzaq. İndi bu günləri 4 aprel 2021-ci ildə 50% deyir İlhamla irəli. Nəyə deyirsiniz siz? Qarabağ mı almışsınız? Və yaxud 1700 işgəncə ilə tərtər hadisələrində işgəncə verilən əskərlərimizin həmin o işgəncəri eləyən müdafiə naziri, həmin o baş qərargah rəisi Dubayda kef eləyən, yoxsa Mədət Quliyev mi onlara işgəncə verilənlər tutulublar, cəzalarını çatıblar. Bax, həmin o komment yazanlar, həmin bu temanı bəsləyirdim ilhamla irəli, indi 50% xalqımız deyir ilhamla irəli. Mən deyirəm ilhamla geri. Sağ olun, əzizlər.